وأن المساجد لله فلا تدعوا مع الله أحدا. Şübhəsiz ki, məscidlər Allahındır. Allahdan başqa heç kəsə dua etməyin. Bismillahirrahmanirrahim. Elhamdülillah, vaxtı və salatu və salamu alə mənlə nəbiyyə bədə əmə bəd. Deməli, Fətəvül Kubra, Şeyx Hüseyin İbn Teymiyyənin kitabıdır. Deməli, 13-cü sualdayıq. Və şeyxə sual verirlər ki, məsələ. Söylə, Şeyx İbn Teymiyyənin ziyarətül Qudsi və qabril xəlil aleyhissələm və mə fi əkləl xubzi və ləadəsi minəl bərəkəti və nəqlihi min bələdin ilə bələd lil bərəkə və mə fi dəlik minə sünnəti və l-bidə. Yəni, Şeyx Rahimullah, deməli, soruşurlar, deməli, Qudsi ziyarət eləmək barədə və İbrahim əleyhissalamın qəbrinin ziyarəti barədə və elə bil ki, elə yerlərdən çörək və ya məsələn lobya və s. götürüb bərəkəti olmağı barədə və onları götürüb öz ölkətlərinə aparmaq bərəkət mənasında. O barədə sünnəyə müvafiq və ya bidəyə nə var bidə, bidədən nə varsa o barədə sual verirlər şeyxə. Şeyx də cavab verir ki, rahimullah, əcəb əlhamdülillah, ənə səfər ilə beytil məqdis lissalati fihi vəl eytikaf ovul qira'a, ovul zikra, ovul dua fə məşruun müstəhabun bi ittifaq uləmail müslimin. Yəni, Qudsi ziyarət eləmək şeyx deyir ki, rahimullah, müstəhəbdir. Gedmək məhz oradan evdən çıxıb, məhz gedmək orada namaz qılmağa. Müstəhəb, bir ittifaq, ittifaqdır bunda alimlər arasında. Və qad səbətə fi sahihin əni nəbi sallallahu aleyhi ve sellem fi hadisi Əbi Hurayrətə və Əbi Səid ənəhu qal, Peyğəmbər sallallahu aleyhi ve sellem Əbi Hurayrədən və Əbi Səid nəql edir ki, لا تشد الرحال إلا إلى ثلاثة مساجد المسجد الحرام والمسجد الأقصى والمسجد هذا Peyğəmbər sallallahu aleyhi ve sellem çünki deyib ki evdən çıxıb məhz ibadət savabı nail olmaq üçün savab ummaq məqsədi ilə evi tərk edib hansısa məsciddə ancaq 3 məsciddə səfərə gedə bilərsiniz. Birinci haram, Məscid-i Haram, Məkkə, Kəbə. İkinci Məscid-i Aqsa, hansı ki sual verirlər, Qüds və üçüncü də deyir Məscidi Həzə, bu məscidim deyir. Fikir verin, demədi qəbrim, dedim məscidim. Ona görə kim ki çıxır gedir, məhz Peyğəmbər sallallahu aleyhi ve sellem məsciddə qəbrin ziyarət eləməyə düzgün deyil, səhvdir. Niyyət məscid olmalıdır. Bəli, məsciddə ziyarət eləyəndən sonra çıxanda salamlaşa bilərsən Peyğəmbər sallallahu aleyhi ve sellem qəbrində. Hə, amma məsciddə girəndə məqsəd məscid olmalıdır, qəbir yox. Subhanallah və həmişə Şeyx Hüseyin İbn Teymiyyə oxuyanda altından hansılara deyim, xətt çəkirəm. Bu sualın cavabında demək olar ki, hamısı xətt çəkmişəm, elə başdan ayağa gəlib oxuyum cavabı. Çünki hamısı faydadır. Və sonra deyir ki, Şeyx Rəhimullah, والمسجد الحرام والمسجد رسول الله صلى الله عليه وسلم أفضل منه والمسجد الحرام والمسجد رسول صلى الله عليه وسلم أفضل منه فأنا ما رأغلضي Şeyx Hüseyin İbn Teymiyyə deyir ki Kəbənən Peyğəmbər sallallahu aleyhi ve sellem məscidi Qudsun məscidindən əfsəldir Qudsun məscidindən əfsəldir və həmçinin savabda da görsənir çünki haram Məkkədə 100 mindir namazda savab Peyğəmbər sallallahu aleyhi ve sellem məscidində mindir Qudsdə 500 də gəlib 250 də gəlib səhi 250-dir aydındır əfsəliyyətə görə savablar da fikir verirsən necədir və sonra buyurur ki və fi sahihayn yəni sahihayn yəni Buxari Müslim gəlir ki və bəzi məsələn alimlər deyəndə sahih məsələn daha doğrusu muttafaqan aleyh olanda əslində muttafaqan aleyh Buxari Müslimdir məsələn Şovkani deyəndə muttafaqan aleyh İmam Əhməd də qəsd eləyir lakin sahihayn deyəndə Buxari Müslimdir deyir ki Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki salatu fi məscidi hədə xeyrun min əlfi salatin fi mə siva illəl məscidil haram deyir mənim məscidimdə namaz başqa məscidlərdən 1000 dəfə üstündür bir dənə Kəbədən başqa Kəbədən başqa. Düzdür, Kəbənin də 100 min rivayət biraz şübhədir. Yəni, ətrafında ədisin, amma gəlib. Yəni, hər halda Kəbədəki namazın fəziləti Peyğəmbər sallallahu aleyhi ve sellem məscidindəki fəzilətdən daha üstündür. Və sonra buyurur. Və amma səfər ilə mücərrəd ziyarəti qabr-ı xəlil. İndi keçdi İbrahim əleyhissalamın qəbrini ziyarət. Və səhi budur ki, İbrahim peyğəmbərlərin sadəcə Muhammed sallallahu aleyhi ve sellem qəbri məlumdur yeri. Başqa peyğəmbərlər məlum deyil. Ona görə demək ki, təyin eləmək ki, bu İbrahim əleyhissalamın qəbridir, bu Adəmin qəbridir, ciddi Həvvanın qəbridir və s. onlar hamısı düzgün deyil. İndi şeyx deyir ki, rahimullah, amma İbrahim əleyhissalamın qəbrini ziyarət eləmək, av qeyri, min məqabiril ənbiyə və salihin, başqa peyğəmbər və salihlərin, və məşahidihim və əthərihim, fələm yəstəhibuhu əhd min əyimətil müslimin. Yəni, müsəlmana alimlər, əyimələrdən, imamlarına heç kisi, heç biri müstəhib görməyib. Aydındır, ləl arba'a və lə qeyruhum, nə dördü, nə də başqaları.
Yəni fikirləyirsiz, İbn Teymiyyə rahimehullah 4 imama üstünlük verəmişə. Olan şey qeyd edilir. Əbu Hanifə, Malik, Əhməd, Şafi. Bəl, لو نظر ذلك ناظر ناظر لم يجب عليه الوفاء بهذا النظر عند الأئمة الأربعة وغيرهم. Hətta əgər nəzir eləsə ki, məsələn, tutaq ki, bir şey olsun, ansa Peyğəmbərin qəbrini ziyarət edəcəm. O nəziri vəfa eləmək, yəni əda eləmək olmaz. Yenə deyir Şeyx Rahimullah, İndə əimmətil ərba, yəni 4 imamda, Əbu Hanifə, Malik, Əhməd, Şafi və başqalarında. Siz bilirsiniz ki, nəzir, nəzir də gərək kim ki nəzir eləyir, birinci nəzir eləmək olmaz. Yəni şərtli nəzir. Şərtsiz nəzir olar, amma şərt, qardaşlar, biraz çıxırıq hərdən qırağı. Hə, şərtli nəzir olmaz. Amma kim desə, gərək eləyə. Məsələn, instituta girsə, qurban kəsəcəm, belə eləyəcəm, belə eləyəcəm. Bəyin olmaz. Olmaz. Girər, şükür alaməti kimi kəsərsən, elhamdülillah. Daha lazım da öl deməyin. Ha, bir dənə belə olsun, belə eləyəcəm. Və doğrudan da hələ olur, hələ olur. Gələndə vaxt deyir, imkanım yoxdur. Özümü yükləmirsən. Yəni, boynunda qalıb. Ölsən də boynunda qalacaq o. Yəni, nəzir, şərtli nəzir insan heç nədən özünü yükləyir. Nəzir də gəlir müvafiq olar. Məsələn, birdən biri desə ki, oğlum universitetə girsə bir yeşi araq içəcəm. Araq haram da olmaz. Hələ nəziri eləmək olmaz. Həmçinin oğlum bir dənə Mercedes alsın, gəyib hansısa ətin yanında qurban kəsəcəm. Olmaz. Aydındır qardaşlar, gəlir nəzir şəriətə müvafiq olar. Ona görə Şeyxülislam İbn Teymiyyə də deyir ki, rahimehullah, əgər deməli nəzir eləsə şəriətə müvafiq olmalıdır. İndi kim desə ki, gəyib peyğəmbəri ziyarət edəcəm, o nəziri əda eləmək düzgün deyil. Aydındır? بخلاف المساجد الثلاثة فإنه إذا نظر السفر إلى مساجد مسجد الحرام لحج أو عمرة لازمه ذلك باتفاق أما نزل لسكى 3 مسجدن birinden ziyaret edeceğim geri gitmelidir çünkü nedir şeriatın muvafıkdır şeriatın muvafıkdır mesela nazir elese ki oğlum versede gelsin Suriye'de gelip Maviye Amir el Müminin Maviye radıyallahu anh'ı ziyaret edeceğim mescidin saf da olmaz Amma desə ki, nəzir eləyirəm, birdən desə də, Kəbəni ziyarət edəcəm, olar. Yəni, Kəbə, olar necə? Nəziri, baxmayaraq, səhvdir, amma eləyibsə yüklüyüb özün və gedməlidir Kəbəyə, çünki Kəbəyə gedmək olar ziyarətə. Şəriət cazı verib. Aydın qardaşlar, yəni şəriətlə ölçəsiz hər şeyi. Şəriətlə ölçülməlidir. Şəriət ona görə gəlib. Onu ölçülsün. Və sonra deyir ki, Şeyx Rahimullah, Rəhmətən Vasiə, harada qaldıq? Və izə nəzərə səfər ilə məscidin axirin, ləzimov səfər ində əktəriyim. Amma burada bir dənə qeyd var, qardaşlar. Birdən nəzir eləsə ki, gedəcəm həccə və ya ümrəyə, onda gərək eləyə. Ona görə bu nəziri yerinə yetirməlidir. Amma izə nəzərə səfər ilə məscidin axirin, yəni əgər Kəbəyə ona görə gedir ki, ümrə eləməyə, o cür nəzir eləməlidir. Bu qeyd eləyək. Yox, əgər başqa məscidlərə desə, məsələn, Peyğəmbər sallallahu əleyhi və səlləm məscidinə qudsə, deyir, alimlərin çoxusu deyir ki, gərək onu da eləyə. Deməli, deyənlər var ki, onda mı ixtilaf var, fikir versən. Amma çoxusu deyir ki, olar. Kəmalik, deyir ki, İmam Malik və Əhməd və Şafi fi azhari qavleyi. Fi azhari qavleyi. İmam Şafidən ən məlum olan qovlərdə, zahir olan qovlərdə. Çünki İmam Şafi hərdən deyib qədimdə, təzədə başqa şey deyib. Aydın da ona görə hər məzhəbin qədimi var, qədim məzhəbi, təzə məzhəbi. Məsələn, Əbu Hanifə də var, Şafi də var, Malik də var, bir də Əhməddədir. Sadəcə Əhməddə də qədim olmasa da, lakin İmam Əhməddə gəlir ki, bir rəydə belə deyib, bir rəydə belə deyib. İmam Əhməddə də var bu. Liqoli Nəbi sallallahu əleyhi və səlləm mən nəzərə ən yuti Allahı ən yuti Allaha fəliyutihu və mən nəzərə ən yəsi Allaha fələ yəsi. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm kim Allaha itaət eləmək üçün nəzir eləyibsə, onu eləsin. Kim Allaha asiliyində nəzir eləyibsə, onu eləməsin. Və inəmə yəcmülü vəfə bi nədirin kullu mən kənə taatun mitli mən nəzərə salat o somana o itikaf او صدقة لله او حجا ولهذا لا يجب بالنذر السفر الى غير المساجد يعني ona görə kim yəni itaətdə nəzir eləyibsə gərək eləyə. Məsələn namaz kimi, həcc kimi, oruc kimi, etikaf kimi və s. sədaqə kimi və s. Amma kim ki məsələn bu məsciddən, 3 məsciddən başqa məscidlərə nəzir eləsə olmaz. Necə çünki şəriət icazə vermir. Lənnə ləysə bitaa. Liqonun Nəbi sallallahu əleyhi və səlləm çünki peyğəmbər sallallahu əleyhi və səlləm sözünə baxsaq, başqa məscidlərə durub evindən savab ummaq məqsədi ilə necə Kəbəyə, necə Mədinəyə, necə Qudsə getmək o gəlməyib. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm dediyindən müxalifdir. Fə mənə minə səfər ilə məscid qeyri sələsə. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm başqa 3 məsciddə səfərə çıxmağa qadağan eləyib. Fə qeyri məsacid əvlə bilmən. Və təsəvvür edin, əgər, İbn-i Teymiyyə nə deyir, rahimehullah, deyir, əgər başqa məscidlərə evindən çıxıb savab ummaq məqsədi ilə getməyə qadağandırsa, başqa yerlər necə? Yəni qəsd edir pirlər, obyektlər, məsələn, qəbirlər və s. Lənnəl ibadə
في المساجد افضل منها في غير المساجد وغير البيوت ولا ريب. Çünkü eğer başka mescitlere icazı verilmişse başka illere nece evlere veya başka illere şek yok onda. ولأنه قد ثبت في الصحيح أنه صلى الله عليه وسلم قال أحب البقاء إلى الله مساجد. Yani Peygamber sallallahu aleyhi ve sellem diyor ki Allah'a en sevimli yerler yeryüzünde mescitlerdir. Eğer bu üç mescitten başka mescitlere icazı verilmişse tesadüf başka illere nece. Ma anna kavlehu la tuşaddu rihal illa ila selasete mescid yetenavalu men min es-safar ila kulli buqa maqsuda bi khilaf es-safar li't-ticara. Amma ticaret maksadıyla ve talabul ilim maksadıyla var ama bu kimi gitmek yola. Elna safar li talabi tilka lil tilka el-haja heysu kanat ve kedalika safar li ziyaret el-akh fillahi fe innehu huvel maqsud bi heysu kan. Yani hemçinin mesela hansı kardeşi başka yerde uzaqdadır yaşayır onu ziyaret etmek ola veya mesela elimi okumağa gitmeye o bütün her şeye ait değil. Sırf ibadet məqsədiyle gitmeyi qəsd olunur. Aydındır? Kardeş əhləm uzundur. Çünkü demek olar ki bu sualın cevabını hamısını okuyuram. Heç də istisna eləmirəm. Ona göre kalsın gələn dərs mesela hətta uzun olmasın deyə. Çünkü məsələ mühümdür. Əhləm qalıb o İbrahim Aleyhisselam söhbəti və sonra Şeyh Rahimahullah yani toxunacaq bəzi məsələlər də orada da faydalı var. Allah bilir düzün. Allah Şeyhə rəhmət eləsin. Və səlamu aleykum.